Aziz izleyicilerimiz, her vaxtınız xeyir olsun. Bugün size yeni bir Həyət Evi çeşfi təqdim edirəm. Həyətin 2 maşın yerleşen 2 mərtəbəli 4 otaqdan ibarət. Sənət kupçadır, qaz su işıq daimidir. Evimiz yerleşir Xırdalan şəhərində 5 saylı tam orta məktəbin yaxınlığında marşrut dayanacağının 200-250 metrelik məsafəsində. Yerleşmə yeri çox əla bir ərazidə yerleşir. 5 daş kürsü üzərində tikilib, qoşa daşladı. Qeyd etdiyim kimi sənəddə kupçad. Burası evimizin giriş hissəsidir. Girişdə sağda yerləşir qonaq otağı. Belə bir qonaq otağı var giriş. Evimiz yeni təmirdən çıxıb, kombi xətləri çəkilib. Burada mətbəx yerləşir. Mətbəx də genişdir kifayət qədər. Qiymət də çox yaxşı qiymətə təşrif olunur yerləşmə yerinə görə. Çox işıqlı bir evdir. Hamam tualetin aksesuarları da qoyulub və qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və sanitar boşluğu. Otaqlar da kifayət qədər geniş ölçüdədir. İkinci mərtəbəyə qalxan kimi sağda belə bir sanuzeldir. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bizi Instagram, Facebook, TikTok səhifəsindən də izləyə bilərsiniz. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlib evə baxa bilərsiniz. Evin qiyməti 63 min manatdır. Real arzlara endirim nəzərdə tutulub. Buradan da eyvana çıxışdır. Sağ olun, salamat qalın. Bizi izləməkdə olun. Yeni videolardan xəbəriniz olsun.